Rusiyanın həlledici tövbəsi ilə Dağlıq Qarabağda münaqişə dayandırılıb. Bu barədə Rusiya Prezidenti Vladimir Putin beynəlxalq təhlükəsizliyi üzrə 9-cu Moskva konferansı iştirakçılarını salamlayarkən bildirib. Rus sülh məramlıları regionda sülh və təhlükəsizliyi etibarlı şəkildə təmin edirlər. Humanitar vəziyyətin yaxşılaşdırılması, ərazilərin minalardan təmizlənməsi və sosial infrastrukturun bərpası üçün xeyli işlər görülür, deyə o bildirib. Putinin sözlərinə görə, Rusiya qonşu ölkələrin təhlükəsizliyi ilə bağlı məsuliyyət daşıdığını heç vaxt unutmur və bundan sonra da münaqişə regionlarında vəziyyətin dislokasiyasına, ümumi qitəmizdə sülh və sabitliyin möhkəmləndirilməsinə kömək göstərmək niyyətindədir.